Merhaba değerli izleyiciler. Verilişimiz devam ediyor. İkinci bölümde başka bir mövzumuzu açır eləyəcəyik. Güney Azərbaycanda Türk naşirlerin ve müelliflerin, yazarların problemleri hakkında verilişimizin qonaqlarıyla birlikte. Məhəmməd bəy, sizinle başlayaq. Güney Azərbaycanda naşirlere islahiye ve düzeliş diye irşad tarafından gönderilende çok utanc ve utanc olan bir necə deyirlər, pis vəziyyətə salmış bir cümlələrdən və ibarətlərdən işlədirlər. Onlardan bir neçəsini bizə göndəriblər. Zəbani Bumi Azəri, Zəbani Raizdər Şumali Qərbi Kişvər, Zəbani Biqani, Qəfqazi və İstanbulu. Bunlar nə deməkdir? Yəni belə görünür ki, İrşad İdarəsində birbaşa Azəri bandı və ya İran şəhərlər oturur. Necə düşünürsünüz? Buyurun. Eynən, yani Umut Bey, elə sizin dediğiniz doğrudur. İrşad İdarəsində tam İran şəhərçiləri otururlar və bunların amazları orada Türk dilinə demək olar imkan yaratmaq deyil, bəlkə əllərindən gəldiyi qədər Türk dilinin qabağını almaqdır. Bu istər kitab Oğuz əsində olsun, istər ədəbi fəaliyyətlərdə olsun, siz özünüz Təbriz şəhərində olubsunuz. Bir şair olarak yaxşı hatırlayarsınız ki, mesela Araz Ədəbi Dərnəyini nə qədər demək olar baskı altına alırdılar, nə qədər ona təzyiq göstərirdilər. Ya bir şairin sadəcə bir şiir kitabının açılış törəninə Runi Mahisi üçün Cənab Rəsul İsmail Yancı bir mərasim tədbir demək olar düzənləmişlər. Bir şiir kitabıdır Umut Bey bu. Yani her ne olsa şiir kitabıdır. Öz de hele ki yani şair de o kadar siyasi bir şair değil. Bunu da nəzərdə alaq. Yani normal sadece Türkçe şiir yazan bir şairdir. Tamam. Bunun üstünde zənc açırlar ve dərhal salonu boşaltmalısınız deyirlər. Baxın. Belə bir durum ve bunun yanında zaten daha önceden var olan sansor sistemini daha şiddetlendirirler. Bakın indi iş o yere gelip çatıp ki İrşad iki tip müzəvviz verirdi bir kitaba. Ya bir demək olar müvəqqət müzəvviz olurdu ki bir intişar üçün müvəqqəti müzəvviz verirdiler. Ya daim müzəvviz verirdiler bir kitaba. Mesela benim o tarix kitabımın müzəvvizi daim idi. Ya her zaman neçə seri istedin onu çap eləyə bilərsən. Ama müvəqqət budur ki, bir serisine müzəvviz veriblər, ikinci seri sən onu çap eləməyin üçün ki, gedəsən İrşada bir daha izin alasın. Tamam. İndi gəliblər, nə iş görüblər? Səhv etmirəmsə, 1398-ə qədər, yəni hardasa bir 6 il bundan qabağa qədər. Müzəvvizlər hər nə mənə verilib, hamısı iptaldır. Bunları satmağa haqqız yoxdur. Bunları yaymaya, təzədən sayısı qurtulsa, mövcud kitablarınız qurtulsa yeniden çap eləməyə izniniz yoxdur. Təbii bunlar gəlib tüm kitab dükanlarını bir-bir gəzib tüm bu kitabların tarixlərinə baxmaq şansları olmur, imkanları olmur. Çünki onda o gəncli hicabı kim müdiriyyət eləsin, onda başqa işləri kimlər müdiriyyət eləsin, oğurluqlara kimlər yetirsin, mənzur kimlər oğurluq eləsin. Ha? Burada oğurluqlara kimlər yetirsin deyəndə belə anlaşılmasın ki, kim oğurluqların qabağını alsın. Yox, kim oğurluq eləsin. Son o qədər məşğuldular ki, burada cemaatin gənc qızlarının başına batomla çıpağa, ki başını örtkünə, danlamağa ki başını örtkünə. Ya oğurluğa məşğuldular, da yetərincə adamlar yoxdur. Tüm kitab dükanlarına bir-bir zad eləyirlər. Gəlirlər, nə iş görürlər? Kitab sərgilərində izin vermirlər. Ya yenidən bunun nəşr olunmasına, əsayları bitibdir, qabağını alırlar. Və sonra yeni nəşr üçün ora müraciət olunan kitablara, yəni siz dediyiniz kimi, gerçekten insan başından tüsü kazanır. Bu elbette ilk dəfə deyil. Bir nəfər olarak ki, mənim kitablarıma da daha öncə bəzən bir tür islahiyyələr veriblər, ya bu kimi həssasiyyətlər olub, ya bəzi dostlarımızın, hər halda bir çox yazısı şair dostlarımız var, onların xatirələrini eşitmişik. Daha öncədən də var idi. Amma açıqcası mən deyim, bu qədər ki, son zamanlar mən görürəm, bu qədər ki, son zamanlar mən görürəm, bundan qabaq yox, bu qədər deyildi.
Yani artık yani sadece bunu deyirler ki kitap çıkartman, Türk dilinde kitap çıkartman, sadece bunu deyirler. Yani başka bir söz demirler. Hele bunu da nezerde alak, ben son söz deyim Umut Bey. Ki artık dijital dünyasında yaşayırız. Bilgisayar dünyasında yaşayırız. PDF dünyasında yaşayırız. Ve ne yazık ki, burasını elbette üzülerek deyirəm. İster Farsça olsun, ister Türkçe olsun, İran'da birçok kitapların tirajları, yani o çaptan çıkan sayıları, ne yazık ki çoxu 200'den artık olmuyor. 200 deyirəm ben. Yani en böyle tanınmış yayın evlerinde deyirəm. İstisnalar hariçtir. Ama biz o ortalama danışırıq burada. Ortalama vəziyyətdən ben burada söz açıram. Belə bir vəziyyətdə, yani 200 dənə kitabdan, hələ deyirəm Allah bu yaxşı durumda bu kitab yazılsa və orada Türkçe doğru düzgün yazılsa, Tehran rejiminin hansı mənafeyi xətərə düşəcək onu mən soruşuram. Yani 200 cildi bir kitabdan ki özü də siyasi cəhətdən sən demək olar bunun müməyyizi eləyirsən, sansor eləyirsən. Sadece orada doğru düzgün Türkçe yazılsa. Yani ondan da mı korkurlar bunlar? Halbuki artık cine deyirəm. 30 il bundan önce değil, 40 il bundan önce değil. Ki Türkiye'den bir kitap bile getirmek bizler için bir rüyaydı. Yani elimize çatması bir rüyaydı. Ya Azerbaycan'dan, Bakı'dan filanlar. Artık oturup bilgisayarın kabağında olmasın kalmasın kitapları. İster Anadolu şivesinde, yani İstanbul Türkçesinde, ister Azerbaycanımızın kuzeyinde yazılmış olan romandan tuttu ta siyaset, fark eləmir. İndirəcəksən, download eləyəcəksən, oturup rahat rahat okuyacaksın. Belə bir duruma rəğmən bunların bu kadar həssasiyyətləri sadece ne kadar rezil olduklarını anlatır məncə. Deyə bilirəm qorxurlar. Ama eğer qorxurlar 200 sene nəyindən qorxurlar? Çox çox Məhəmməd bəy, mən elə düşünürəm ki, yəni getdikcə bunlar bu bədbəxt düşüncə necə deyirlər? O deyir qış keçər, üzü qaralıq kömürə qalar. Bunlar üzü qaralıqda qalacaqlar. Niyə ki siz dediyiniz kimi dijital dünyadır. Hər müəllif ya sayt ola bizim Güney Azərbaycanda çap olan kitabları dijital şəkildə, PDF şəklində satışa çıxarsa və bunlara da heç o sansordan keçməz, həm də satışına da rahat olar, problem də yaranmaz və bunların dırnaq arası söz yaradıcılığına da məruz qalmazlar. Otururlar bədbəxt düşüncə məhsulu ilə vacihayı qəfqazi kimi bir düşüncələr, bədbəxt bir düşüncə, məriz bir düşüncələr istehsal edirlər. Mehdi bəy, sizinlə davam edək. Sözlərimin davamında bu söz yeni sözlər biz irşaddan eşidirik. Bizim naşirlər eşidirlər və sansor bunların bıçağı daha da itilənibdir. Görünür ki birbaşa irşad idarəsində başqa adamları yerləşdiriblər. Daha keçmişdəki kimi yarı sansor eləmirdilər. Tam olaraq sansor edirlər. Buyurun, söz sizdədir. Əslində çoxdan bəri bu məsələ var idi. Pəhləvi dönəmində Azərbaycan türkçəsinin, türkçə kitabın yayımlanmasına müsaadə edilmirdi. Çox belə azacıq kitablar nəşr işıq üzü gördülər və hətta Şəhriyarın Heydər babası belə bir çətin ortamda, çətin şəraitdə, istisnai bir durumda o yayımlana bildi və kitab çap oldu, basıldı. Yalnız bəzi məzhəbi kitablara batışa bilmirdilər, çünki daha orada da oradan bizim insanlarımızı qıdıqlamaq istəmirdilər ki, bir yerə qədər kontrol etmişdilər. Oraya da batışdılar da bəlkə təpkilər və əksinəməllər çox dərindən ola bilərdi və kontrollərinə çıxa bilərdi. Ona batışa bilmirdilər. Noha kitabları, mərsiyə kitabları azdan çoxdan çıxırdı. Ya da görürlər ki, o insanların elə bəzi hissiyatını yatışdırır, o şəkildə də müsaadə edirdilər. Amma başqa o ədəbiyyat sahəsində, hətta şehirdə, bu alanlarda, bu sahələrdə müsaadə edilmirdi, izin verilmirdi və çoxlu kitablar da belə torpaq altında qaldılar, toz torpaq altında qaldılar deyək, çap olmadılar. Bu siyasət, Pəhləvinin belə siyasəti
İran İslam Cumhuriyeti ya da İran rejiminin devamında indiki hükümetində də bir ayrı şəkildə yenə devam etdik. Ama keçmişdə bizim insanlarımız milli hükümetimizden sonra bir miqdar milli məsələdən uzaqlaşdırılmışdılar və hətta enerjimiz ayrı yollarda tələf olurdu. Ancaq sonralar, özəlliklə İran-Əraq savaşından sonra bu milli ruh biraz dirçəldi və 1990-lı illərin Qarabağ savaşının etkisi altında, Azərbaycanın istiqlaliyyətinin etkisi altında və buna bənzər o təsirattan sonra Güney Azərbaycanda bir milli ruh dirçəldi və milyonlarca insan milli məsələni dilə gətirdilər ya gözləri axtardı filan. Ya bunlar məcbur qaldılar ki, bəzən yumuşaq bir yazılara filanlara izin versinlər və o şəkildə burada bir baskı yoxdur, burada bir xəfəqan yoxdur, istibdad yoxdur filan yoxdur desinlər. Amma getdikcə bu milli şuur yüksəlirdi və bu susuzluq və yanğı söndürülmürdü, artırdı. Kimi zamanlar çalışdılar ki, daha artıq izin verməsinlər, meydana daralsınlar. Amma elə zamanlar da gəlirdi ki, məcbur qalırdılar ki, bir balaca bir nəfəs yolu da atsınlar ki, bu sel gəlib özlərini basmasın. Ancaq bir tərəfdən deyir də, tamam, yazılan türkçə kitablara gətirin, baxaq biz, uyğun görərsək, səlah görərsək, onlara izin verək. Amma bəzən baxırlar, görürlər ki, edə bilmirlər, zəftini ala bilmirlər, təhəmmül edə bilmirlər. Odur ki, əl aparırlar, çeynə tüpür eləsinlər. Nə bilim, bu səfəri götür, onu çək, onu azalt, bunu nə bilim, çoxal, bunu artır və gülünc-gülünc şeylər ortaya qoyurlar. Yəni, məntiq arxasında olmadığına görə törəli başlayır. Oradan gülməli bir istidlal da ortaya çıxırdı. Misal üçün, bir dərgi var idi, Gilan Universitetində yayımlanardı, Türk öğrenciler onu yayımlardılar. Adı Qopuz idi. Qopuz, bildiğimiz Azərbaycanın o geleneksel ve milli sazı. Sonra bu öğrencileri, tələbələri çağırırlar. Deyirlər ki, bunun adı nədir, anlamı nədir? Deyirlər ki, bir saz adıdır Türkiye'de, Azərbaycanda. Deyirlər, yox, Qopuz. Yani siz istəyirsiniz, deyirsiniz ki, bizdən ayrılız, qopun bizdən. O anlama gətirmək istəyirsiniz ki, bizim o yoldaşların heç bəlkə beyin ucuna belə şey keçmirmiş. Sadəcə bir sazdır, onu gətirmişmişdir. Bəlkə. Sonra və buna bənzər. Hətta bir ayrı rivayətdə vardır. Bunu da mən eşitmişəm, indi nə qədər doğrudur, onu da dəyərləndirmək olar. Bir şeir vardır, yenə bu şəhərdə üz-üzə gəldik. Onu, məsələn, birinin əlində tutublar. O Ərəb əlifbasında bu şəhərdə yapışıq yazılanda İranın güneybatısında bir şəhərin adı bu şəhər görsənir və bu şəhərdə də İranın o nükleer təsisatı vardır. Nüvə təsisatı vardır. Sonra deyirlər ki, sizin bu şəhərdə niyə üz-üzə gəlib nə etmək istəyirdiniz? Ramiz Rövşənin şəhəridir. Yenə bu şəhərdə üz-üzə gəldik. Nə ilə ki, ayrıca şəhərimiz yox. İndi bu gəlsin o müstəntiqi başa salsın ki, bu şəhərlə heç əlaqəsi yoxdur. Və o nüvə ilə nükleerin əlaqəsi yoxdur, bir şehirdir. Yenə bu şəhərdə üz-üzə gəldik, nə edək? Ayrıca şəhərimiz yox. Belə. Bu qədər bəsit. Hətta keçənlərdə Cənab Xamenei'nin kitab sərgisindən bir videosu yayımlandı. Gərçi bir neçə il bundan qabağın içində, amma son həftələrdə, son aylarda o deyərlər ki, viral oldu. Orada gedibdir Əndişeno yayım evinə Cənab Fərzanənin olduğu yerə, orada deyir ki, ya sərgidə, o qorfaya gedir, o otağa gedir. Ondan bir kitabı alır əlinə, sanıram ki, bu Rəhmətli Bulud Qaraçorluğun əsəri idi. Orada götürür, Latin əlifbasında məsələn, mən kəlməsini, çünki o hərfləri dəqiq bilmir, mən oxuyur, orada Azərbaycan türkçəsində olan ə karakterini oxuya bilmir, onu da bənzədir, bəlkə bu eydi, ondan başlayır, ora nəzər verir elə, fikrində orada deyir. Men yoxdur, Təbrizdə men deyilməz, filan deyilməz, bu İstanbul Bəhmandır. İndi Cənab Fərzana da o dəqiqə ya o bir daha bir şey mülahizəsi vardır, demir ya da desə də biz orada eşitmirik, nə isə onların işim yoxdur. Allah səlamət eləsin, çox böyük, müsbət rolları olub, hərək nəxşi olubdur bizim bu ədəbiyyat, kitab və nəşr sahəsində orada onun təşəkkürümüzü bildiririk. Ancaq nə isə, orada görürsünüz ki, belə bir şəxs, əvvələn bilmir, bilgisizdir o dərəcədə, o rütbədə bir şəxs, o məqamda bir şəxs.
bilgisizliyimle, ama utanmır, çekinir ve fikrini de deyir. Deyə bilər ki, bu nedir, necə oxunur, əlif falan deyir, ne gözəldir, heç işgali yoxdur. Rəhbər olsa belə, Cumhurbaşkanı, Prezident olsa belə soruşa bilər. Ona da deyərlər, herkes de bunu alqışlar ki, o bilmədiyini soruşurdu. Bu çox gözəldir. Ancaq özünü bilmiş kimi görsədir və nəzər də verir və yanlış nəzər verir burada. Və düşünün ki, daha 56'lar ondan aşağı rütbələrdə, rədədə olanlar da necə o bıçaqları ilə, iti bıçaqları ilə, qılıncları ilə kəsirlər bizim bu ədəbiyyat və kitab və nəşr damarlarımızı. Ancaq bu qan axa-axa yenə də biriləri vardır ki, bunu ayaqda tuturlar. Və indi kağızdan bəlkə fayda görə bilməyənlər dijital və elektronik sahəyə alana və orada bir şəkildə davam etdirirlər. Bu, əlbəttə, biz qani deyilik, sayımıza görə çox azdır bu kitabların sayı və kitabları çap elətdirənlər, yazanlar sayı çox-çox azdır. Zərfiyyətimizə görə, potensialimizə görə bundan daha artıq ola bilər. Elə bu baskıların altında, bu fişarların altında, elə bu siyasətlə yenə də çox ola bilərdi. Görürdünüz ki, kitab çap olubdur, müntəşir olubdur, ancaq alanları neçə nəfər alırlar, kitab qalır orada, gərək öyrə qapılaydı, gedəydi. Sayıları biraz azdır, tirajlar. Məhəmməd bəy demişsən, o 200 tiraja da İnşaat İdarəsi göz dişibdi, haradasa onu da kəssin. Məhəmməd bəy, nəsə demək istəyirdiniz, səsiniz bağlıydı. Sözünüz varsa əlavə eləyə bilərsiniz. Yox, Mehdi bəyin bayaq o bir dənə məsələ dedi ki, Cənab Qosi demək olar əndişəyin o intişaratı. Bir söz demədi, dedim, nə deyəcəkdi, qarşısında duran özünü demək olar bir mütləq diktator kimi, onun Allahın yer üstündə kölgəsi və bəlkə Allahın yer üstündə özü kimi, yəni onun qarşısında nə deyə bilərdi ki, zaten məcbur idi, çarəsi yox idi, deyəkən sən deyən düzdür. Tamam, savuş şeçkinə, yəni ayrı bir çarəsi yox idi qarşısında, onu sadəcə demək istəyirdim. Sağ olun, mən təşəkkür edirəm. Özəlliklə, bugün biraz az danışdım. Dostlar zəhmət çox çəkdilər. Onların boynuna çox zəhmət düşdü. Onlara ayrıca təşəkkür edirəm. Buyurun. Sağ olun, dəyərli Məhəmməd bəy. Bu haqda çox məqalələr vardı və türk dilinə ərəb əlifbasının uyğun olmadığı hamıya bəllidir. Mən yazanda mən oxunur, mən yazanda mən oxunur. Yəni, uyğun deyil deyə hər bu şəhəri bu şeyh kimi də oxumaq olur. Dəyərli Məhbub bəy, türk naşirləri getdikcə, yəni Məhəmməd bəy də o vurguladı, agresiv şəkildə İnşaat İdarəsindən məktublar islahiyyə demək olmur bunlara, bu sözlərlə islahiyyə demək olmur. Yəni bunlar, belə desə, təhqirami sözlər işlədirlər bunlar və bir bədbəx düşüncənin məhsuldur ki, bunlar sərgiləyirlər. Gündən günə də bunların söz bazası, söz dağarcığı daha da çoxalır bu bədbəx sözlərdən. Necə deyirlər, rəfləri doğulur getdikcə. Siz necə düşünürsünüz? 200 tirajı da bunlar gözlərini tikiblər. Söz sizdədir, buyurun. Bəli, Umut bəy, Məhəmməd bəy və Mehdi bəy vurğuladılar, söhbətləri maraqlıdır. Biz gələ bunu nəzərdə alaq ki, Güney Azərbaycanlıların yazma, pozma alanında İran rejimi əlindən gələni elə ki, bu alanı bunlara dar etsin və çox belə bir qısa bir xurucu ortaya qoysun. Çünki Güney Azərbaycanın ədəbiyyatında bunlar hədəf alıblar, ana dilində kitabların nəşrində hədəf alıblar və bir tərəfdən də nümayişgahlarda, yox, sərgilərdə ki, Güney Azərbaycanın naşirləri və ya Güney Azərbaycanlı naşirləri, Güney Azərbaycan türkcəsində kitabların nəşrinə addım materiyaları, bunlara da baskılar yuxarıdır. Çünki bu hakimiyyət sansor hakimiyyətidir. Sansordur. Biz rejimdən söhbət edəndə sansor rejimidir. Amma hətta əgər bunlar bir tədər əqqari əndişələri sevməsələr də, yeri gələndən məsələn, sol ədəbiyyatının, siz diqqət edin, tirajına diqqət edin ki, mən bir zaman mütaliəm bu sahədə çox olubdur. Siz bir kitab topa bilməzsiniz ki, məsələn, Moskvada müntəşir olar, onun tərcüməsi İranda olmuyor. Ya məsələn, Amerika ilə Latində, məsələn, Segovaranın motor sikletindən tutaq bilməyən, bir tür olubdur, nə işlər görübdür, onların hamısı tərcümə olmuyorlar. Hə,
hətta ilhadıdır da, onlar Allaha da inanmıyorlar. Yani İran rejimində Bakı səhnəni analiz edir. Kəcər məsələn sol düşüncəsinin böyük nərmənə xeyri vardı və nəhayətən 190'ının xeyri vardı. O zənki zidən bir realisti kitabların daha artıq çox olmağı və inqilabı ki, mən eləyə bilmişəm, məsələn, Xumeyninin özü yox, Xamineyi, məsələn, Fidel Castro'la görüşdüyü, bir tərəfdən Yasir Ərəfatla görüşdüyü, məsələn, o cümbeşləri ki, o xalqın arasında eləyə bilər ki, o özün onlara bağladığı yerdə özünə məşğuliyyət kazansın, o inqilabatı bulivari olsun, siz diqqət edin, nə qədər kitablar çapılıbdır. Məsələn, Məzmasar Əlinin Pur Hormuzan tərcüm edilibdir. Siz diqqət edin, bir ilhadı bir kitabdır da bunların dillərində. Yəni, bunlar əgər istəsələr İslamı məktəblə, sansoriya malələsində, əlbəttən bunlara meydan verməyəcəklər. Amma diqqət olunanda görünür ki, İranın siyasi fəzasında çox əndişələrə, hətta liberalların özlərinə çox meydan verilir. Suruşun özünün kitablarına siz diqqət edin İran üzrəsində. Suruşdan söhbət edəndə Şəhbul Qəmərdir. Məsələn, bir yaxın bir dostum vardı. O, məsələn, cəhli təhdid edəndə və vakavi edəndə deyə onun sümiklərin ayrıq onun için deyirlər ki, axtaranda ki, məsələn, sol düşüncəsində, məsələn, çox yanlışlıqlar vardır, belə bir ibadət qatdır, filandır, məsələn, millidən söhbət edəndə sansor edirlər, əl qoyurlar, müqəddəməni dəyişirlər, başqa şeylər dəyişirlər. O yüzden siz diqqət edin, İran rejiminin günləri, Cümhur Azərbaycanlıların Azərbaycan türkçəsində kitab yazmaqlarına, və kitablarının tərcümə olmağına və kitablarının təlif olunmağına belə baskı vardı və təbiətən biz bu yerdən eləyə bilirik baxaq məsələyə. Mənim şəxsi nəzərim budur ki, İran rejimi Güney Azərbaycanı mədəniyyətindən, kimliyindən, kimlik deyəndə kimlik deyirlər ki, onun qabaqda gedəni, yəni onu reprezent edən, onu mərifi edən, onun ana dilidir, onun varlığıdır, onun kimliyidir ki, Azərbaycan türkçə kitabları çox belə təsir bıraxır Güney Azərbaycanda. O yüzden ki, İran rejimi heç zaman buna icazə verməyəcək. Versə də cəhətlər olacaq, hədəfi olacaq, məmulə mətuf olacaq tarixə. O yerdə ki, məsələn, Kavə bəyadın kitabları, məsələn, mən bilməyəm, bir adımda deyil, elə belə deyəm, bilməyəm, nəşri Şirazı idi ya başqa nəşrlər də bunun inşaatlar da məsələn bunun qələmi yayıblar. Ona nə qədər hansı min o tirajı altına gedir. Ya bəzən Profesor Zövdabının kitabının tirajına siz diqqət edin ki, nə qədərdir və nə qədər istiqbal olunur. İstiqbal yuxarıdır, tiraj da çoxdur, amma baskı yuxarıdır. İran rejimi alan yaratmıyor. İran rejimi deyir ki, mən Güney Azərbaycanı nə qədər əlindən gəlsə ki, bu fəza ki, yaranıbdır İranda. Məsusən, islahat dövründə ki, bir tədər bizim xoşgönüllü, məsələn, dostlarımız siyasi stratejidən qıraqda və siyasi istəklərdən qıraqda o bazıdan istəyirlər, istifadə eləsinlər. Təbiətən, onlar da məyus oldular və gördülər ki, hədəflidir. Zamanı gələndə İran rejimi qapını yatsar, zamanı gələndə qapını bağlar və o siyasi iradədir ki, eləyə bilər ki, o intişaratlardan himayət eləsin, təbiətən pul verəcəksən, kitab alacaqsan, o başlayacaq ki, o kitabı yenidən bassın, yenidən çıxarsın, yenidən nəşr eləsin, elə biləsən himayət eləsin. Amma İran rejimi çalışıbdır ki, illər boyudur, himayət ki, yox, himayət ki, eləmək heç. Bir tərəfdən də Azərbaycanda, məxsusən Təbrizdə bizim böyük intişaratlarımız vardı. Mütməmin dostlarımızın da tanışlığı yoludur. Mən şəxsən özümdə olan intişaratlarla oturmuşam, durmuşam, danışıqım olubdur. Kitablar çox olub orada. Amma hər zaman onların bir söhbətləri var idi. O da bu idi ki, hakimiyyət bizimlə xoş yanaşmıyor. Xoş yanaşmayın yanına, yəni kağıza subsid vardı, bilməyən bu müməyyizi ya bu sansor məsələsi bizə çox gir verir, biz qoymayın fərbələşək, qoymayın kökələk, qoymayın ki, biz eləyə bilək ki, Azərbaycanda məsələn ayaq yerimiz olsun, Azərbaycan mədəniyyəti, Azərbaycan türkçəsində kitabları işarə verir. Amma yeri var bu mütbəmə söhbətlərimi bu
Azərbaycan başın sağ olsun. Elə bu ədəbiyyatdan söhbət getdi. Sən Mojqan Siyami həyatın günləri itirdi. Mojqan Siyami ədəbildə çox zəhmət çəkirdi. Mojqan Siyami bir qadın olduğu yerdə Saray dərgisin mən Dəbiristan oxuydum. Gişələrdən ədəbildə məsələn keçəndə bir də görərdim ki, məsələn üstündə Saray yazılıbdır, bir dənə də yaşmaqla mən onu alardım. Özdə çox da baha idi, yəni onu da deyim, yəni qiymət yuxarı idi. Sayın Mojqan Siyami qadın olduğu yerdə, Ərdəbildə, o məntəqədə, Azərbaycanda eləyə bildi ki, dirənsin, eləyə bildi ki, hətta ailəvi həyatında keçən bir baskılar var idi və çətinliklə yaşaydı. Militant bir qadın kimi eləyə bildi ki, o həyatı pəs vursun, o həyatı geridə bıraksın, o həyata yox desin. Bir tərəfdən ədəbi sahədə romanlar yazdı və Azərbaycan türkcəsində çalışdı, Azərbaycan türkcəsində nəşrləri oldu. Bunları bu igid bizim qadınımız ki, hətta yeri gəlsə son illərdə də məxsusən rəisi seçilən illərdə ya bu intixabatlarda hər zaman da bir şüarla ortaya gəlirdi. O da bu idi ki, dinlə siyasət gərək ayrılsın. Bizim belə bir qadınlarımız var idi. Mənə gəl icazə versiniz, bir iki dəqiqə fikir eləyəm çəkə bilər ki, bir türkü mətndir. Mən də bunu sosial mediada deyəndə Abbas Lisani adına olan Telegram kanalından götürmüşəm ki, edə bilər ki, bir deyə bilər ki, biz də varlığımızdan difa edək və bu qadınların varlığı, nə ki, günləri yoxluqları, onların varlıqların təsir bıraxır. Onların günləri namları, onların yaşadıqları, onların yazdıqları, onların mücadilələrinin yoludur ki, bunların davamlıdır Güney Azərbaycanda. Və nə yaxşıdır ki, bizim qadınlarımız, bizim qızlarımız da bu səhnədə huzurları olsun ki, belə bir igid qadınlarımız bizim olubdur. Mən bu mətni oxuyayım. Biz gəldi, gedərik, sən yaşa Azərbaycan. Mojqan Siyami Haq diyarına qoşdu, eşitdiyimiz acı xəbərə görə bugün şənbə günü. Fərvərdin ayının 19-u Mojqan Siyami, Ərdəbilli şair və yazar, Saray dərgisinin baş sorumlusu həyata göz yumub. Rəhmətli xanım Mojqan Siyami illərdir Azərbaycan ədəbi sahəsində fəaliyyət edib və dəfələrcə fəaliyyətləri için tutuqlanıb, həbs edilib və işgəncələrə məruz qalmışdır. Rəhmətli xanım Siyami Saray dərgisinin baş sorumluluğu bir kənara, neçə kitabın o cümlədən, Ədəbin namə, bu birisi farsçadır, çeşma, mutəhəm rədifə əvvələn, savalanın göz yaşı, yaşıl bağın ölüləri və son sekans hikayələr yazar idi. O yüzden biz də Sayın Mojqan Siyami xanımın deyirlər o, ruhu şad olsun, yolu davamlı olsun və vardılar. İndi mən bir cümlə deyim, İran rejimi nə qədər səmi, bəsəri, kitabət, baskılar vardı, qabağını alıbdı Azərbaycana çalışır ki, ya bəzən münhərif eləsin, ya bəzən sansor eləsin. Amma belə bir bizim igid gənclığımızdan qıraqla piş kesbətlərimiz olubdur, qadınlarımız olubdur, məxsusən qadınlarımız olubdur ki, yazıblar, pozublar və möhtəva təhlil edirlər, tərcümə edirlər, Azərbaycan türkcəsini diri saxlayırlar ki, bir nələcəl biz günü Azərbaycanda ziddi hecmondan danışıq, bir varlıqdan söhbət ediyor, bir siyasi stratejidən söhbət ediyor. Bu, əzizlərimizin hamısının təsirləri vardı və biz də burada yadın kiramı tutuyor, məxsusən bizim əzizlərimizin Həsən Bey Azərbaycan musiqi sahəsindən qıraqda son illərdə itirdiyimiz ən böyük şəxsiyyətlərdən keçiyə bilmişdi bir təsirləri bıraxsın Güney Azərbaycan ədəbiyyatında, o da Mojqan Siyami idi ki, onun da ruhu şad olsun, yolu davam olsun. Buyurun, çox sağ olun, dəyərli Məhbub bəy, hər birinizə təşəkkür edirəm. Həqiqətən də sizin verdiyiniz həminki xəbər hamımızı üzdür. Mojqan xanım Siyami böyük işlərə qələmi ilə əl atmışdır və onun ruhu qarşısında baş əyirik.
Bu verilişimizdə iki mövzunu, fərqli mövzuları müzakirəyə qoyduq. Güney Azərbaycanda traktor sevdası və oyunda verilən şuarlar haqqında və həmçinin Güney Azərbaycanda naşirlərin, türk naşirlərin problemi və yazarların problemi haqqında danışdıq. Sağ olun ki, bizi izlədiniz. Gələn görüşlərdə sağ olun, salamat qalın.